Bakıda Heydər Əliyev Fondu, Florensiyanın Uffizi Qaleriyası, Heydər Əliyev Mərkəzi, İtaliyanın Mədəniyyət və Turizm Nazirliyi və İtaliyanın ölkəmizdə səfirliyinin dəstəyi ilə Ədəbiyyat Xəzinəsi sərgisi açıldı. Azərbaycan Prezidenti İlham Əliyev, birinci xanım Mehriban Əliyeva, ölkəmizdə rəsmi səfərdə olan İtaliya Prezidenti Sergio Mattarella və İtaliya Prezidentinin qızı Laura Mattarella Heydər Əliyev Mərkəzində təqdim edilən sərgi ilə tanış oldular. Uffizi Qaleriyasının direktoru Hake Schmidt məlumat verdi ki, sərgi tamaşaçını Şah İsmailın və onun oğlu və varisi olan Şah Təhmasibin hakimiyyətdə olduqları dövrlərə aparır. Ədəbiyyatın və incəsənətin çiçəklənmə dövrü onların hakimiyyətdə olduqları illərə təsadüf edir. Azərbaycanın milli mədəniyyətinin inkişafı üçün Şah İsmail əlverişli mühit yaradıb. Birinci Şah Təhmasib isə bu mühiti qoruyub saxlayıb. Həmin illərdə dövlətçiliyin elmi və yaradıcı potensialı formalaşıb. Azərbaycan torpaqlarının Səfəvilər dövlətinin tərkibində birləşdirilməsi başa çatdırılıb. Azərbaycan türkçəsi dövlət işlərində üstün qüvvəyə malik olmağa başlayıb. Avropa ölkələri ilə geniş ticarət əlaqələri qurulub. Bütün bu amillər həmin dövrün incəsənət əşyalarında öz əksini tapıb. Sərginin eksponatları arasında Şah İsmailın və Şah Təhmasibin möhürlərinin izləri, habelə Cənubi Azərbaycan vilayətlərindən birində iqtisadi işlərin normallaşdırılması haqqında 1502-ci ildə çıxarılan fərmanın foto şəkili də var. 15-16-cı əsrlərin Təbriz məktəbinin miniatürlərinin təsviri ilə video proyeksiya, müasir sənətkarların Şah İsmaila həsr edilən müəllif əsərləri, görkəmli Azərbaycan bəstəkarı Müslüm Maqamayevin Şah İsmail operasından səhnələrin foto şəkilləri, o dövrün həyatından xəbər verən müasir interpretasiya kimi video installasiya, bütün bunları bugünkü ekspozisiya çərçivəsində görmək mümkündür. Lakin sərginin əsl kulminasiyası Şah İsmailın və onun oğlu Şah Təhmasibin Florensiyanın Uffizi Qaleriyasının ilk dəfə Azərbaycana gətirilən iki orijinal portretidir. Cristofano del Altissimo'nun müəllifi olduğu bu portretlər sərginin mərkəzi eksponatları olmaqla bütün ekspozisiyanın ruhunu təşkil edir. Bugün tamaşaçı bu möhtəşəm sənət əsərləri ilə tanış olmaq üçün olduqca gözəl imkana malikdir. Sonra qonaqlar Mini Azərbaycan sərgisi ilə tanış oldular. Bu sərgidə qonaqlar Azərbaycanın tarixi və memarlıq binalarının maketi vasitəsilə ölkəmizin zəngin memarlıq nümunələrini görmək imkanı əldə etdilər. Sərgidəki eksponatlardan biri Bakı Expo 2025-in ərazisinin maketidir. Burada 295 hektar ərazinin planı göstərilir. Sərgi ilə tanış olanlar həmçinin Dövlət Bayraq Meydanı, Bakı Ağşəhər, Heydər Əliyev Mərkəzi, Ali Məhkəmə, Müslüm Maqamayev adına Dövlət Filarmoniyası, Hökumət Evi, Xalça Muzeyinin maketlərinə baxdılar. Mərkəzdə müxtəlif mövzuları əhatə edən sərgilər açılıb. Maraqla qarşılanan sərgilərdən biri də klassik avtomobil sərgisidir. Azərbaycan Avtomobil Federasiyasının prezidenti Anar Ələkbərov bildirdi ki, Federasiyanın və Heydər Əliyev Mərkəzinin birgə layihəsi olan bu sərgidə avtomobilin yarandığı ilk dövrlərdən, 19-cu əsrin sonlarından başlayaraq Almaniya, Amerika Birləşmiş Ştatları, İtaliya, Fransa, Böyük Britaniya və keçmiş SSR-də istehsal olunmuş avtomobillər nümayiş etdirilir. Ziyarətçilər sərgini izləməklə nəqliyyat vasitələrinin istehsalı tarixinə ekskursiya edir. Avtomobil sənayesinin ayrı-ayrı inkişaf mərhələləri ilə tanış olmaq imkanı qazanırlar. Bu sərgi həm də avtomobil həvəskarlarını bir araya toplayaraq nostalji hisslər yaradır. Qonaqlar mərkəzlə tanışlıqda məmnunluqlarını bildirdilər.